Naxçıvan şəhərinin gözəl bir göşəsində ucalan bu binanı el arasında hər kəs mətbəənin binası kimi tanıyır. Çünki bu binada vaxtilə 700 kvadrat metrlik ərazini əhatə edən böyük bir mətbə fəaliyyət göstərirdi. Naxçıvanda müasir mətbəənin qurulmasında əhəmiyyətli xidmətləri olan Hüseyn Orucəliyev müstəqilliyin ilk illərində burada Naxçıvanın ilk özəl mətbəsini qurub. Vurğulayaq ki, görkəmli ziyalı, əməkdar müəllim və pedagog Nəriman Orucəliyevin ailəsində doğulub böyüyən Hüseyn müəllim Naxçıvanda həm də xeyirxah insan kimi tanınıb. Onun təşəbbüsü ilə 1991-ci ildə Qızıldağ Məhdud Məsuliyyətli Cəmiyyəti fəaliyyətə başlayır. İllər ərzində fəaliyyətini genişləndirən mətbədə 100-ə yaxın əməkdaş çalışsa da, indi burada demək olar ki, mətbənin sadəcə adı qalıb. 2000-ci illər kimi biz burada, bu binada mən demək olar, binanın 700 kvadrat metr ərazisini, sahəsini özəlləşdirmişəm Dövlət Əmlak Komitəsi tərəfindən, sonradan da İqtisadi İnkişaf Nazirliyi tərəfindən. Müəyyən səbəblərdən biz həmin yerləri son illərdə yaranan problemlərlə bağlı bir hissəsini dəyər dəyməzinə satmışam, məcbur qalmışam. Bir hissəsini də özəlləşdirsəm də küçəsi mənə təqdim edilməyibdir. Yəni onu vəfamı seyri olur. O vaxtı sadrın adından istifadə elədirsiniz, yer axtarırlar, deyirlər, bu binada yerləşməlidir. Deməli, əl işləri sərcisi məsələsi vardı. Gətdi, orası aldı, kucamı hələ ləv elədi. Həmin 700 kvadratdan indi hal-hazırda 400 neçə kvadrat yerim qalır. İndi yalnız bir otaqdan ibarət olan müəssisənin bir əməkdaşı var. Hüseyn Orucəliyev deyir ki, indi özü müəssisənin həm rəhbəri, həm də işçisidir. O, aldığı təktük sifarişi özü yerinə yetirir ki, heç olmasa illərdir üzərində böyük əməklər sərf etdiyi mətbəənin adı tarixin arxivinə yazılmasın. O vaxtki İqtisadiyyat Naziri, Naxçıvan Şəhər İcra Hakimiyyətinin başçısı və Mərkəzi Bankın Naxçıvan Muxtar Respublikası İdarəsinin rəhbəri, eləcə də Naxçıvan Muxtar Respublikası Ali Məclisində çalışan digər şəxslərin əli ilə böyük sıxıntılara sövq edilən mətbəənin işi zəifləməyə başlayır. Məqsəd isə Qızıldağın inkişafını ləngitməklə onun bütün sifarişlərini əllərində olan dövlət mətbəsinə yönəltmək və qazanc əldə etmək olub. İkinci üçdə səviyyədə qurmuşduq, çox dəqiq və keyfiyyətli, sürətli işləri həyata keçirirdik bu sahələrdə. Təşkilatlara, dövlət təşkilatlarına, müəssisələrə, özəl müəssisələrə, fiziki şəxslərə xidmət göstərərək, yəni fəaliyyətimizi gücləndirirdik. Sonralar mənə 2000-ci ildə Ələsonov aparat rəhbəri deyildi, onu da Mətbuat və İnformasiya Şöbəsinin müdürlüyü Ali Məclisdə məni dəvət elədi ki, gəl bura, mənim komitəyimlə bağlı səndən bir şey soruşacağım. Mən də getdim, mənə dedi ki, bəs sən orada işləri qurubsan, dövlət mətbəsində, orada Ali Məclis mətbəsi idi, qəzet çıxırdı. Ki, bu arada 4-5 işçidir, heç maaş alan bunlar, iş yoxdur, sən bu boyda işi gələ qurubsan, qazanırsan. Bəs sən fikirləşmirsən ki, mən burada oturmuşam, istəsəm sənə işi hər gün eləyə bilirəm də, ləvd eləyərəm, yönəldərəm ora. Mən də dedim ki, axı sizinlə mənim nə alıb verəcəm, mən sarıqçəsiz aparat rəhbəri. Nəticədə kifayət qədər borclanan sahibkar müəssisəyə məxsus otaqları dəyər dəyməzinə satır. İşçilərin də böyük əksəriyyətini azad etməyə məcbur olur. O qeyd edir ki, həmin illərdə Naxçıvan Bələdiyyəsinin sədri işləməsi mətbəənin fəaliyyətinə süni maniyyət öyrədənləri daha da qıcıqlandırır və ona qarşı sıxışdırmalar daha da artır. Bunlar deməli birləşib bu respublikada, yəni rəhbərə hər cür məlumatı tərsinə verə bilirlər. Arxayıncasına istənilən kadrları özünküləşdirirlər, kim onlara tabi olunur, onları yoxa çıxardırlar, yeni kadrlarını yerləşdirirlər. Bu məsələlər başlamışdı, mənim işimə bu daxillər başladı 2006-dan. Hüseyn Orucəliyev bundan sonra başını götürüb Bakı şəhərinə qaçmaq qərarına gəlir ki, işlərini orada davam etdirsin. Lakin Naxçıvan rəhbərliyi tərəfindən daha böyük binada fəaliyyətini davam etdirməsi təklifi sahibkarı işlərinə qaldığı yerdən davam etməyə ümidləndirir. Mən bu dövrlərdə açıq işimi dayandırıb, açıq Başlıq şəhərinə getmək istəyirdim, Bakıya köçmək istəyirdim. Bir gün açılışda başımıza belə bir oyun gəldi ki, yəni rəhbər tərəfindən, Naxçıvan rəhbəri tərəfindən tapşırıq aldım ki, yəni sən belə bir müəssisə qur, maaşı tipli filan behman. Mən də bu işin qurulması üçün razılıq verdim. Arxayın düşdüm, otdum, Naxçıvanda qaldım, başladım bu işləri qurdum. Mən bilsəydim başıma belə oyunlar gələcək ki, başqa öz işimi də qurardım, başqa inkişaf da eləyərdim. Mən öz vəsaitim hesabına tapşırıq əsasən
bunun layihəsi bu binanın, yeni mətbəənin layihəsi İqtisadi İnkişaf Naziri tərəfindən layihə olaraq təsdiqlənmiş ki, bir il müddətində layihə başa çatacaqdır. 2007-2008-də, yəni 2009-da özüm torpağı aldım və bu işə başladım. Elə bu məqsədlə də bir neçə əmlakını və avtomobillərini də sataraq yeni binanın tikintisinə yönəldir. Əlimdəki vəsaitin hamısını bura qoydum, qazana-qazana qoydum mətbəədə 2007-2009-cu illərdə. Ondan sonra hətta mən Bakıda iki ev almışdım 2001-2003-də. İki evimi satdım, gətdim, qoydum bura, səfər verilədim, nəyim var, satdım, mindiyim maşınları satdım, gətdim, qoydum bura, yerdə qaldım. Dedim, bu mətbəəni başa çatdırmalıyam. Eyni zamanda bu momentdə, bu anda mənim deməli işlərimə müdaxilə olundu. 9-dan, indi on, əvvəldən var idi, 2010-cu ildən də gördüm ki, yox da bunlar tamamilə mənim işlərimi təmiz bozdular. Mən də kreditdə müraciət edib kredit almış müəssisə idim. O kreditimin də alınmasında, ləngiməsində əlavə məndən düzdür, Naxçıvanda hamıdan şapka alınıbdı, deyək digər sahələrdən, aidiyyatlı sahələrdən. Amma mənimkini də xüsusi alırdılar ki, mənim işimi pozur. Məqsədləri oydu ki, mən işimi qura bilməyim, oradan qaynaqlanıb buranı qura bilməyim. Hüseyin müəllim əslində hərdən bu ərazidən keçərkən bu yarım tikili binanı yox, vaxtı ilə böyük ümidlərlə qurduğu xəyalları həsəd və həsrətlə seyredir. Az bir zaman keçmir ki, ona qarşı təzyiqlər daha geniş xarakter almağa başlayır. Ondan müxtəlif adlar və süni yaradılan bəhanələr fonunda 100 minlərlə vəsait tələb olunur. Nəticədə vəsaitinin çatmadığını görən sahibkar 6 milyon manat kredit götürərək işini davam etdirməyə can atır. Almaniyadan binada qurulacaq avadanlıqların bir qismini alsa da, ona kreditlə də bu işi başa çatdırmağa imkan verilmir. Gördünüz, qutularda olan avadanlıqlar deyil, məhbə avadanlıqlardır. Bunların hamısı 2010-cu ildə Almaniyanın Heldeymleş firmasına sifariş verilir, almışıq. Yəni bu avadanlıqdan sifariş edəndə biz bu avadanlığa təxminən manatın 600-ə yaxın manat xərc çəkmişdik. Bu avadanlığın 50% gəldi, 50% də çıxmadı. Çünki Alman şirkətindən bağlanmış müqavilə əsasən həmin avadanlıqlara əlavə pullar ödənməli idi və mən nəzərdə tutmuşdum ki, əsas avadanlıqlar üçün kreditin əsas 4000 manatı xərclənsin avadanlığa. Sonradan mən aldığım kreditin 2 milyonu aldım. 2 milyonu çox yani parçaladılar, o aldı, bu aldı. Çünki o dövrdə mənim işimi pozmuşdular, artıq mənim əlimdə də vəsait qalmamışdı. Məsələn, gücü çox tam zayıflamışdı, sıfır səviyyəsindəydi. Ümid qalmışdı kreditdə. Ora qədər işimi pozanlar, yenidən bu kreditdə müxtəlif sahələrdən, uyğun sahələrdən şapka adı ilə mənim əlimdən çıxardıqlar. Alıblar, mənimsəyiblər. Mən də qalan 4 milyonu götürmədiyimə görə avadanlıqların qalıq pulunu ödəməliyəm. Bu avadanlıqların əsas hissəsi Almaniyada, həm Almaniyadan digər şirkətlərə satışa verildi və mənim ödədiyim 207 min avro BH şirkət aldı. Hətta 6 ay müddətində qanunsuz, qaydasız, məhkəmə hökmü belə olmadan böyük düz təcridxanasına salınaraq fiziki və mənəvi işgəncələrə məruz qalan Hüseyn Orucəliyevin ümidləri bu bina kimi yarımçıq qalsa da, indi o ümidlər yenidən canlanıb. Bir gündə əlimdən çıxarda bilmədiklərinə görə müəssisəmi, mən apardılar, qoydular böyük düzdə təcridxanaya 6 ay saxladılar. Orada mənə işgəncələr verdilər ki, bunu 300 minə satasın. 300 minə buranı, 50 minə də o köhnə obyektidir. Ölkə başçısının Naxçıvanda apardığı köklü islahatlar, Prezident yanında səlahiyyətli nümayəndəlik institutunun yaradılması, təhlükəsizlik və digər hüquq mühafizə orqanlarındakı yenilənmələr, şəffaflıq mühitinin yaradılmasına doğru ciddi addımlar indi Naxçıvanda maddi və mənəvi terrora məruz qalan yüzlərlə digər iş adamları kimi ona da böyük ümidlər yaradır. Öz qanuni haqları uğrunda hüquqi prosedurlara da başlayan Hüseyn Orucəliyevin tələbi isə odur ki, ötən illər ərzində ona vurulan milyonlarla manat zərər qarşılansın, dırnaqarası şapka adı ilə ondan alınan pullar geri ödənilsin. Mənə həm maddi, həm mənəvi, həm fiziki, hər cür əzab veriblər. Bunlara dözmüşəm, onun o hissəsini bağışlayıram, amma pulu bağışlamayacağım ki, qurumalıyam, mən bura 150 nəfər işçi götürəcəyəm, dövlətin büdcəsini ayda 3-400 min pul ödəyəcəyəm. Mən də xahiş edirəm, Ali Başkanımızdan müraciət edirəm, buradan da sizin ehtiram vasitəsilə
Xahiş edirəm bu işlərə də mənə dəstək olsunlar. Hazırda bu iş üzrə Muxtar Respublika Prokurorluğunda istintaq başlayıb və proses davam etdirilir. Real Məmiyev, Ramilə Rinatqızı, Rəşad Hüseynov, Elşən Məhərrəmov, NTV Xəbər.